məktəb pulsuzdursa, ona görə gənclərimiz çox ona üstünlük vermirlər. Əşi, anam atam pul verəcək, edəcəm, repetitor yanır. İnsan 2 il ərzində bilik qazana bilməz. Bu, boş söhbətdir. Repetitor daim özlərində işləyən müəllim komandasıdır. Daxili motivasiyanıza qulaq asın və elmi zövq xətrinə oxuyun. Repetitor uğurlu müəllimdən seçilir. Bilik məktəbdə part arxasında qazanırlar. Evdə özüm hazırlaşıram və inanıram ki, universitetə qəbul olacağam. Valideyn övladına şəxsiyyət kimi formalaşan bir insan kimi baxmalıdır. Təhsil Nazirliyi məktəblərdə o rəqabət mühitini formalaşdırmalıdır.